Burnumuza gelsin o Türkiye sizin. O beni Türkiye'ye gönderdim. Tuttum böyle. Küçük balası kimi bunu belə deyirsən. Ondan yaxınlaşır camaat. Hə, mən eləyirəm bax. Eləyirəm. Aha. O verirdilər, yığırdım heç olmasa Nə 5 oldu indi? manat, 10 manat, 20 manat. Ne oldu indi? İndi hamısı elektrik maşınıdır. Nə qədər eləyirəm, onlar mənə rozetka şəkli göstərir. O benzinlə olanlar da mən tanıyır. Elə eləyən kimi gəlib şüşəni salır aşağı, tüpürür mənim üzümə. Sürüm gedir. Olmur, işləmək olmur, olmur, ay müdür. Vermirlər. Değişti, değiş, yerlerini değişti. Hansı körpü istəsən? Cavan şir idi, onu da söktülər. Gedirəm indi dayanıram deyə o baxıram da harda körpü tapdım orada. Ümumi biz bu dilençiliğin, hansısa bir dilençiliğin müddeti 3 ildir. 3 yıl. 3 ildən sonra değişmək lazım, inkişaf eləmək lazım. Mesela iPhone necə düşür, biraz orasını dəyişir, biraz burasını dəyişir. Təzə də eyni ildə eyni şeydir, satır gedir. Siz də eyni dilençiliği, siz də eyni şeydir. Burası, orası, burası dəyişib. Bəli, fərqlilik eləməli. Fərqliliyi yoxdur bir qram. İdeal. Kim sizə pul verər? Bir ağlınızı işlədin ki, nə eləmək olar, nə şey eləmək olar? Baş üstə. İşlətmirsiniz. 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 Müdir, mənim ağlıma bir ideya gəldi. Nə deyirdi? Fikirləşək. Yaxşı bir ideya gəldi. Mən deyirəm ki, bəlkə əlimə bir süpürgəni götürüm. Götürdüm. Yaşıl jiletkamı geyinim. Ay sağ ol. Gedim qalım yol kənarında, svetoforların yanında. Hə. Sən başıma dön. Aha. Özümü elə aparım ki, güyam ki, bu yolları, küçələri süpürmüşəm. İndi yolda dayanıb dincəlirəm. Halal olsun sana. Hə. Sevinç qala özünü yazıqlığa vurursan. Vurum da, mən Vur də- özünü bir dənə yazıqlığa vur. Bir dənə yazıq. Fikir, fikir, fikir. Bax, belə dayan. Belə. 2 saat belə dayan. Yaxşı. Ağlaya da bilərəm ha. Hə, ağla görüm. Hə, mən bir aktris olmaq istəmişəm heç cavanlığımda. Hə, bax, belə dayan, amma gecələr dayan. Gecələr. Gecələr. Çünki Gecələr. gündüzlər dayansan, o süpürgəçilər, xalalar gələrlər, döyərlər ki, bizim adımıza xəlal gətir. Sən gecə dayan. Yaxşıdır. Bəli. Dirqəm müəllim, onda bir Sevinç xalaya bir süpürgə lazımdır. Bir də yaşıl jiletka lazımdır. Jiletka. Sizin jiletka tanışınız yoxdur? Cekdən nə deyim, zəng edin, nə deyim, deyim ki, dilənmək istəyirdi, bizə paltar verir. Bir fikirləş də bir nə deyəm də. Çox düz deyirsiniz. Səni Dirqəm müəllim. Kamaz vurdu, düzəlmədin də sən yenə də. Buyur. Müdür, ağlıma bir qəşəng ideya Nə gəlir. ideyadır? Bu deyim, xoşuna gəlsə deyin eləyim. Gedim gedim Oba marketin içinə. Orada alış-veriş eləyən müştəri olur da. O kassanın qabağında malı vuranda, gedim belə yanında dayanım, belə əlimdə bir dənə belə yumurta.